Küçədən sürətlə keçdi bir oğlan. Tək qışlı bir adam ayaq saxladı. O baxdı həsrətlə ona arxadan, ağacdan yonulmuş qıçı laxladı. Döşündə darıxdı, təngidi nəfəs, göyərdi üzünün köhnə çapığı. Ağac da, dəmir də saxlaya bilməz, ürək saxlamasa bir ağırlığı. Şikəst olmayasan qoca yaşında, taxtadan dəmirdən qışa nə əbəs? Saatda 100 ağac gedən maşın da tək sağlam bir qışın yerini verməz. Keçdi ürəyindən o dərd, o fikir, heç kəsi dünənin dərdi almasın. Yox, o cəbhələrdə şikəst oldu ki, insanın sabahı şikəst olmasın. Heç kəs saymaz yana ötüb keçərək, şikəsti özündən dalda qoymasın. Şikəsti sən elə keçəsən gərək, öz itmiş qıçını şikəst duymasın.